Tanış olun. Bu imandı. Esselamu aleykum iman. İman öğrenmeyi seven şen bir uşaqdı. O Muhammed Peygamber sallallahu aleyhi ve sellem hakkında okuduktan sonra həqiqətən onu tanımağı çok istəyir. Çünkü Muhammed Peygamber sallallahu aleyhi ve sellem yeryüzündeki en mühteşem insandı. Bəs sen de onu tanımaq istəyərdin mi? O zaman gel, sen de bize qoşul. İmanın əla dostları da var. Gəlin onları salamlayaq. Bu Buçinqdir. Buçinq sakit dayana bilmir və oynamağı çox xoşlayır. Bazara bilsən Buçinqi yaxala. Buçinq çox sürətlə qaça bilir. Hər tərəfə sıçrayır. Buçinq həm də gizlənpaç oynaya bilir. Bax gör indi Buçinq harda gizlənib. Və bu da Popundur. O yatmağı sevən super ağıllı bir robotdur. Hey Popon! Oyan! Heç bilirdinizmi ki Popon bütün Quranı əzbərləyib? Poponun arzusu böyüklərə də, uşaqlara da Quranı əzbərləməkdə kömək etməkdir. Və nəhayət, gəlin təmizləməyi xoşlayan, ətraf mühiti sevən bir robotla tanış olaq. Onun adı Vududur. Əgər siz əlinizdəki zibili ətrafa tullasanız, Vudu buna çox üzülər. Uca Allah yer kürəsini hər birimiz üçün yaradıb. Və Vudu da istəyir ki, yer kürəsini təmiz saxlasın. İndi siz imanın dostlarını da tanıdınız. Bəs iman, Buçinq, Popon və Vudu ilə oynamaq üçün səbirsizlənirsiniz? Elə onlar da yeni bir maceraya çıxmaq üçün çox həyəcanlıdırlar. Sizinlə olan maceraya. Elə isə gəlin başlayaq. Bismillahirrahmanirrahim.